təqsirləndirilən şəxs Xaçaturyan Vadif Bəkirdir. Müşahidçi vasitəsi ilə məhkəmə iclasına gətirilmiş. Dövlət danışıqları Sultanov Müqəddəs Həsən oğlu Mirəliyev Cövdət Sərvar oğlu. Bu şəxsi mən tanımıram, amma bütün kənddə iştirak elədiyimə görə, o hadisələrdə iştirak etdiyimə görə, o da zərər çəkdiyimə görə, mənim bacım orada hərdə olur, mən də getmişəm həmin o kənddə.